Kulis arxasında baş verən hadisələr Afaq Bəşir qızını danışmağa vadar etdi. Heç yaxşı dəyər vermirlər. Heç də. Çünki sən səhnədə oynayırsan. Kameralardan, söhbətlərdən yan qaçan sənətkar bu dəfə susmaq qızıldı ənənəsini pozub yaman zilə çıxdı. İndi bu dəqiqə çoxumuz həyatda da oynayırıq, maalesef. Məcburi kimlərə görəsən. Oynadığı rollar, canlandırdığı obrazlarla peşəkarlıq yolunu gizən Afaq Bəşir qızı bu dəfə acı olsa da reallığı danışdı. Ay Allahım sənə, budur 25 ildir bu məni yandırır belə, oqsuz alopsuz yandırır məni. Bizim sənətimiz elədir ki, sən daima özünü idarə etməyə bacarmalısın. O, çoxlarının cəsarət edib deyə bilmədiklərini kameramız önündə bəyan elədi. Sən öz qiymətini bilməlisən ki, sənə qiyməti ver, düzgün versinlər. Fikirləşirlər ki, Afaq Bəşir qızı elə səhnədəki həyatda da elə söylüdür, həyatda da elə necə deyim sən, suğradır. Onlar həmişə elə qəbul edir. Moşu, ay, indiki sulara baxıyıq. Maykayı ağ salmışam, qara çıxıb. Ay, ekologiya budur. Saysız hesabsız sevənləri olsa da, bu sənətkarı cəmiyyət içində çox nadir hallarda görmək olar. Ona görə də mən sizdən də çox belə optiklikdə görünməyi sevmirəm. Səhnədə hər kəsi güldürən Afaq xanım, kamera önündə isə öz zəhmi ağır təbiəti ilə seçilib. Yox. Yox. Deyəsən, bu xasiyyət sənətkarımıza elə irsi keçi baxıb. Ağır adam idi, çox ağır adam idi. Çox ciddi adam idi, çox feodal xasiyyəti var idi. Ələ xüsusda qadınlara qarşı. Bu başqa söhbətdir. Amma o bu mövzunu qısa kəsib, keçdi bu il üçün nəzərdə tutulan yeni layihələrinə. Serial dəvətim də var, film dəvətim də var. Sinar artıq demək olar ki, yekunlaşır və inşallah belə bir ciddi obraz olacaq. Sənə mən axırıncı dəfə deyirəm, ver 100 dolları. Gidin, verməyəcəm da, mama. Rest onu. Yeni filmdə ciddi rolda yer alacağını açıqlayan Afaq Bəşir qızı ciddi obrazını isə bax, belə zarafat yana anons elədi. Deyirsən, yana axır gözümü oynayacağım. Yox, bu da özüm deyil. Yox, sən nə danışsan o cəmatı? İstəyirsən, o tamaşağın bir saada bağlasınlar. Yox, mən özümü oynaya bilmərəm. Daim ailəsini ekranlardan uzaq tutan xalq artisti bu dəfə ATV Magazin onlarla kamerası önündə nəvəsi ilə birlikdə görüntüləndi. Nəvəmdir, Əhməd Başandır mənim. Bu günlərdə Respublika çempionu oldu, judo üzrə. Bu da efirlərdə az-az görünən hər kəsin sevimlisi Afaq Bəşir qızının ATV Magazində onlarla özəl açıqlaması.